Ramazan ayı müqəddəs aydır. Şəhri Ramazan deyirlər ərəbcə. Qəmeri ayların içində elə bir aydır ki, bu ayda həm dünya yaranır, həm dünya dağılacaq. Eyni zamanda tüm müqəddəs kitablar bu ayda nazil olub. Sonuncu Quran-ı Kerim də bu ayın demək bəhrəsindən bəhrələnib, yəni bu ayda nazil olub. Ramazan ayı insanlar üçün bir de oruçluq ayı kimi yadda qalır. Ramazan sözünün mənası yandırmaqdır. Ərəb dilində yandırmaq mənasına gəlir. Nəyi yandırmaq? Birinci növbədə insanlar mənəmliyini yandırır. Çünki insan ac olanda, özü şəxsən ac olanda, acın, susuz olanda susuzun nə çəkdiyini əyanı şəkildə təsəvvür edə bilir. Ona görə onun ürəyində rəhmlər yaranır. Eyni zamanda gözünə, dilinə də sahib çıxır. Çalışır çox ədəbsiz sözlərdən kənarda qalsın, qulağına sahib çıxır. Özü bu sözlərdən istifadə eləməsin. Bax, bu mənada Ramazan insanı özünə qaytaran, təmizləyən müqəddəs bir aydır. Eyni zamanda Peyğəmbər əleyhissalamın oruç tut, səhhət qazan məşhur hədisi də bilavasitə aclıqla müalicəyə çox gözəl nümunədir. İnsanların oruç tutarkən enerjisinin azalmaması bunu göstərir ki, Peyğəmbər əleyhissalamın hədisindəki o hikmət nə dərəcədə dəqiqdir. Çünki insan oruç tutarkən şlaqlardan təmizlənir, eyni zamanda piylənmədən təmizlənir, eyni zamanda psixikasında yeniliklər, təmizlənmə prosesi gedir sürətlən və insan təzədən anadan olmuş məsum bir insan kimi elə bir təzədən dünyaya gəlir. Bu mənada əlbəttə ki, Ramazanın fəzilətləri həddindən artıq çoxdur. Hətta Ramazan ayında bir ayənin oxunulması kitab-ı Quranın xətmi kimi qiymətləndirilir. Nə qədər çox Peyğəmbər hədisləri dinlənilsə, oxunsa, Quran-ı Kərim tilavət olunsa, bir o qədər həmin adamın bu ayı daha fəzilətli keçirməsi ilə ölçülə bilir. İnsan toplumlarının bir-birinə rəğbəti, eyni zamanda iftar süfrələrinin açılması da buna dəlalət edir ki, insanlar bir-birinə daha mehribandır, daha az bir-birinə haqqında böhtanlar eşidirlər, daha az tutalım ki, kiminsə qeybətini eləyirlər. Özləri çalışırlar ki, baxışda yine mən orucam, mənim yanımda belə söhbətlər eləmə. Və yaxud da baxışda mən orucam, səni cavab qaytara bilmirəm. Çünki sən biraz kəskin danışdın, mən səni gəlib kəskin cavab verirdim. Ancaq orucam onu eləyə bilmirəm. Və təxminən belə sözlərlə qarşıdakı adamı da utandırırlar. Ramazan ayı bütövlükdə insanı tərbiyə edən, insanın mənəviyyatını, eyni zamanda orqanizmini təmizləyən gözəl bir aydır və bu ayın gəlməsi arzu olunardır. Ramazan gözəl aydır, Tanrıdan bizə paydır. Gəlişi yaxşı şeydir, gedişi olmayaydı. Yəni bir xalqımız bu ayın gözəlliyini, bu ayın əzəmətini bu ayıcıda da yerində deyil. Çox təəssüf olsun ki, Ramazan ayı bitdi, artıq bizim bayramımızdır, Ramazan bayramıdır. Eyni zamanda Allah-u Teala oruçlanlara müjdə verib ki, oruçlanların cənnətin rəyyan qapısından girməsi onlara müjdədir. Yəni kim oruç tutubsa, o cənnətin həmin qapısından cənnətə daxil olacaq. Mən arzu edirəm ki, oruç tutanların hamısı inşallah ki, bu qapıdan daxil olsun acaq.